Aparıcı Saur Kemal Xəzər TV-nin rəhbəri, xalq artisti Murad Dadaşovu ad günü münasibəti ilə təbrik edib. Aparıcı həmin saur verilişində bildirib ki, Murad Dadaşovun rəhbərliyi altında olan Xəzər telekanalından öz ərizəsi ilə ayrılıb. Stat. Hamısı onu yaxşı tanıyırıq. Mənim də əvvəllər rəhbərim, müdirim olub. Çoxə elə bildi ki, mən oradan başqa səbəblərdən işdən çıxmışam, amma mən ərizəmi yazdım, amma bilirəm ki, mənim xətrimi çox istəyir. Mənim də ona hörmətim sonsuzdur. Murad Dadaşovun ad günüdür. Onu təbrik edirəm. Arzu edirəm ki, Allah verən ömrü istədiyiniz kimi yaşayasınız. Statın sonu. Qeyd edək ki, Zaur Kamal Xəzər telekanalında 5-5 və Ayzaur verlişinin aparıcısı olub. O, həmin TV-nin radiosunda da aparıcılıq edirdi.